Məhəbbətlərinin şeirlərindən ibarət kitabın təqdimat mərasimi keçirirdi. Onu da Cavadzadə Elmuradov. Uzun müddət televiziyanın, ictimai televiziyanın müxbiri olmuşdu. Bir vaxt mən 60 illiyim söhbəti ortalığa gələndə, uşaqlar da bir yerdə, müəllimlər də dedi ki, baxdıq da 60 illiyi də heç olmasa, sən heç yerə qoşulmursan. Fotoqraf mənim şəkillərimi götürdü, getirdi Elmira xanım yanına. Elmira xanım onu öz səsi ilə müxbir kimi elə bir video çarxı hazırlamışdı ki, elə bir televiziya ilə baxırdılar. Elmira xanımın mən fəaliyyətini yüksək qiymətləndirirəm. O məktəbə gələndən həmişə o məktəb haqqında müsbət sözlər eşitmişəm. Eyni ilə bu günləri Samirə xanımı tanıyırdım onu. Vaxtı ki, məcbulatda həmişə yazıları gedib. Amma riyaziyyat müəllimi, müəllimənin Axundovanın, Nailə xanım Axundovanın Sənab Prezidentin təqdimatı ilə tərəqqi medalı almış xanımımızın bu günləri demək, Axundovan demək, direktor alması əlbəttə ki, ona aiddir. Və mən hər iki xanımı, mən adam tanıyanam. Bu gün onlar Azərbaycan xanımına xas olan bütün müsbət xüsusiyyətləri özündə cəmləyən xanımlardır. Əminəm ki, onlar gələcəkdə Tran dövlətinin yaranması üçün əllərindən yaran edəcəklər. Bir, Bayan Aksaqqallar Şurasının idarə etdiyimiz üçün istərdim ki, Turan yaranacaq. Allahdan Turana biz böyük uğurlar arzulayaq. Özəlikdə bizim başımızda olan bütün bu bəlalar bizdən uzaqlaşdır. Böyük Türk dövləti yaransın. Türk dövlətinin varlığı bizim gəlbi inkişafımıza, iqtisadiyyatımıza da bizim ordumuza da, hər şeyin möhkəmliyimizə təməl olacaqdır. Təşəkkür edirəm. Mənim əzizlərim, prezident seçkilərindən az vaxt keçir. Mən də sizin hər biriniz kimi böyük həvəslə getmişdim, lakin üç bənd şehirlə getmişdim. Birim mən səs vermişəm, Ali Baş komandana, düşmənlərin belini mərdanə qırana. Bilin, mən səs vermişəm, kişi oğlu təkdə olub, kişi kimi olana, öz xalqının qəlbində əsil fəxri milli qəhrəman generalizmus olana. Bilin, mən səs vermişəm, ata qəbri önündə alnı açıq, üzü ağ, dayanaraq, torpaqlarımız azaddır ürəkdən söyləyənə. Mənim əzizlərim, səs verdiyimiz prezidentimizin səlahiyyətli nümayəndəsi rayonumuzun rəhbəri Abdi müəllim. O cümlədən Behdabad qəsəbəsində isə Abdin müəllimi, yəni Abşeron rayon icra başçısının səlahiyyətli nümayəndəsi Emin müəllimdir. Emin müəllim gənc kadr olmağına baxmayaraq, Ceyran vatanda keçdiyi həyat yolu bizim hər birimiz üçün örnəkdir. İndi mənə elə gəlir ki, bugünkü əziz gündə Emin müəllimin də bir-iki kəlmə bu kadrlarından əlaqədar arzularını, istəklərini, təbriklərini eşitmək bizim üçün xoş olar. Çox sağ olun. Dəvət edirsiniz, mən çox soğum. Mənə də xoş oldu, əqiqətən bir saat, saat yarım kişilərlə bir yerdə oldu. Deyərdim ki, çox şey götürdüm, özəri Osmanlıma deyirəm. Mən də rayon rəhbəri yadımdan, hər iş xanım, Ümran Əlməlik, Nalim Əlməni təbrik edirəm. Qadın mənim xanımlarım bayramını təbrik edirəm, 8 mart bayramını təbrik edirəm. Novruz bayramımızı hər hızını təbrik edirəm. Belə ilə həmişə xoş günlərdə, xoş tədbirlərdə görəcək. İndi isə gəli səbəbkarları deyilir, onların ürəkləri doludur. Nə demək istəyirlər? Yenə qonağa hörmət eləyək. Nailə müəllimə, buyurun, indi meydan sizindir. Nə demək istəyirsiniz? Nə söz verirsiniz bizə? Deyək istəyir. Mən də cəkin deyirim ki, hər birinizin bu məkanda olmaqdan çox məmnunam. Yetərincə çıxışlar oldu. Bir neçə də gəlin mən təşəkkürümü bildirəcəyəm.
Bir işin uğurlu alınması üçün mütləq də orada bir daxili motivasiyası, bir də xarici motivasiya. Daxili motivasiyanın nə qədər olduğunu zaten mən deyirəm. O elə bir xarşaydı ki, onun qarşısına almaq olmur. Bir yerdən alsan, digər tərəfdən özünə bir cığır açıb gedəcək. Amma xarici motivasiyanın olması mütləqdir, çünki o uğuru dəstəkləyir. Hər bir dəyərləndirilən insan dəyəri verənin kəşfidir. Bu kəşf etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Son mənim təşəkkürümü bildirirəm, çünki bir müddət öncə bizim məktəbdə keçirilən bir tədbirdə tanış etdi bizi Sabir müəllimlə. Sabir müəllim çox operativ bir cəhdliklə bu işə bir əl qatdı, fəaliyyətimi dəyərləndirdi, uğurlarımı gördürdü və belə bir adım atmağı təklif elədi və bu işin bir neçə dəqiqə bundan qabaq biz bilgisində olanda bir axsaqqalımız orada deyir ki, tək müəllim qazanmır burada, ətraf da qazanır. Çox doğru mu olurdu? Çünki bugünkü gün Emrə müəllimə bizim uğurumuzda tək biz qazanmırıq, bizim ətrafımızda olan hər bir kəs bizdən faydalanan, elimizdən, bacarımızdan faydalanan, hər kəs dua yolunda təsirimiz qazandı. Başlıca sizə dərin minnətdarlığına. Sonra isə Turan Elmlər Akademiyasının prezidenti Heydər bəy, Babayev bəy, təşəkkürümü çatdırmağınızı çox istəyirəm. Bura gələn dəyərli yoldaşlarımızda var olun ki, buradasınız, bizə dəstəksiniz, vaxtınızı sərf edəmsiniz. Hər birinizə minnətdarlığını bildirirəm. Çox sağ olun. İndi isə ev gəlsənin özünü dəvət edək, Trigoniya, arzu, istək, münaz nələri var, sonra dinləyək. Görək bu, hansı ki bu mükafat deyək də, onun ürəyincədir və perspektivdə hansı kursu görəcək. Buyurun, gəl buradan. Çox önəkli Sabir mənim çox sağ olun, çox böyük əziyyət çəkdiniz siz başda olmaqla, burada oturan hər kəs vaxtınızı, zamanınızı bizə sərf elədiniz. Mən ümumiyyətlə şəxsimlə bağlı olan bu məsələlərin heç vaxt gündəmə gətirilməsini sevən insan deyiləm. Mən bu məsələləri, Sabir mənim 43 illik həyatımda ilk dəfədir ki, mən hansısa bir mükafatın alınmasını belə təntənəli şəkildə qeyd edirik. Çünki mən hər zaman çox fəxr edirəm, gurur duyuram ki, mən Azərbaycanda fəaliyyət göstərirəm, mənim təhsillərim xaricdə olurdu. Amma mən 97-ci ildən ki, ölkəmizə xidmət edirəm, mən bununla gurur duyuram. Və nə gözəl ki, dövlətimizdə hər zaman onun üçün faydalı olmağa çalışan insanların əməyini həmişə qiymətləndirir. Nə gözəl ki, bax bugün belə ürəklə bu adı Sabir müəllim bizim Müzəffər Ali Başkomandanın, Ali Başkomandanımızın, Müzəffər Sərkərdənin yenidən prezident seçilməsini belə qürurla qeyd edirəm. Mən də qürurla qeyd edirəm. Həmişə də sevinirəm ki, mən onun 13 səfərində jurnalist kimi onun müşahidələr jurnalistləri yanında olmuşam. Mən qürur duyuram ki, mən cənab prezidentin fərdi təqaüdçüsüyəm. Mən bununla bir gənc yazar kimi o zamandan artıq görünmüş yerdir, mən onun fərdi təqaüdçüsüyəm. Və bütün bunlar hər mənim üçün istənilən bir mükafat, hətta çiynimizə buyur daha bir ağır yükü ki, biz daha faydalı olmalıyıq, daha yaxşı çalışmalıyıq. Nur müəllim burada qeyd elədi, biz həmişə böyüklərdən öyrənmişik. Burada Nur müəllim oturdu ki, biz həmişə ondan öyrənmişik, direktor kimi, əməkdar müəllimdir Nur müəllim. Və burada mən məktəbatda fəaliyyət göstərdiyim bütün məktəb, burada 3-4 məktəbin direktorları var. Qanan müəllim burada da, Əfət müəllimə burada da, Sahilə müəllimə, Hüsan müəllim, mənim dəyərli həmkarlarım. Və biz bərabər çalışırıq ki, bizim işlərimizdə Sahilə müəllimə buradadır. Evladlara bir dəyərli olan, onlar üçün bir faydalı olmağa çalışaq. Nur müəllim qeyd elədi və mənim taleyim elə gətirir ki, mən şair ailəsindəyəm. Və mənim Azərbaycanın görkəmli şairi, mən böyüklərdən üzr istəyirəm, mənim qaynatamın yaşlı bir misrası var. O deyir ki, hər zaman kitablarına müqəddimə istəyəndə deyirdim ki, onun sözləri ilə deyir. Dedim, dostum, müqəddimə nəyə gərək? Yox, təhlifə zilləməsin söz gözünü. Hər misrada yana-yana dinən ürək, özü haqda, özü desin öz sözünü. Həmişə də fəaliyyətimizdə çalışmışıq ki, insanların əməyini gördüyümüz iş bizim haqqımızda öz sözünü desin. Əgər biz mətbuatda fəaliyyət göstərdiyimiz müddətdə azacıq da olsa yetişməkdə olan nəslə
öz kiçik o töhfəmizi verə bilmişiksə, bu bizim ən böyük mükafatımızdır. Mənim üçün təhsillə bağlı olan mükafatlar, mənim jurnalistik fəaliyyətim dövründə də çoxlu mükafatlarım olub, amma təhsillə bağlı olanlar ən dəyərlisidir. Taliyyə ilə gətirir, mən 35 yaşında əməkdar jurnalistlərini almışam və Azərbaycanda çox az olan 35 yaşında professor Bakı Dövlət Universitetini və bütün bunlarda o təhsillə bağlı olanlar mənim üçün ən dəyərlisidir. Turan İlimlər Akademiyasının akademiki, Türk dünyasıyla bağlı olan nə gözəl ki, bu da başqa birimizə şərəfdir. Mən sizin hər birinizə dərin təşəkkürlüyüm, minnətdarlığımı bildirirəm. Qarşıdan gələn bayramlarınız mübarək olsun, xanımların, anaların, qadın bayramı mübarək olsun. Evinizdən olan hərəkət, özünüzdən təbəssüm əsik olmasın. Aklınızda söyləyəndən xoş sözlərə görə hər birinizə sonsuz minnətdarım, təşəkkür edirəm. Çox kiçik zəhmətimi böyütdünüz mənim. Bu da mənim utandığım, həm də bizə bir qürur verdi. Nailə müəlliməyə sonsuz təşəkkürümü bildirirəm ki, o da bizim burada təbriklə etdi. Və mənə bizim kollektivimizin, mənim üçün Meta Sabir müəllim bir məsələ var, mən bunu üçün kollektivə də deyirəm ki, mənim üçün Mehtabat 1-2, bunlar sadəcə indekslərdir. Biz müəllim ordusuyuq, bərabər yoldaşlarıq və yetişən şagirdlər də Azərbaycan insanlarıdır. Bizim kollektivin mənə bağışladığı o gül çiçəyi mən sizə bizim kollektivin adından deyirəm və sizi təbrik edirəm. Haqqımda söyləyəndən hamılara təşəkkür edirəm. Mən Latməmə bir məsələni, hər şeyi dedi, amma bir şeyi unutdu desin ki, mən bura gələndə mən Latməmədən öyrənmişəm. Sizə də təşəkkür edirəm ki, siz mənə rəhbərliyi, təhsildə idarəçiliyi öyrənmişsiniz. Çox sağ olun. Dayan kızım, dayan, səbr elə, kədəsində. İndi isə axırıncı bir problem deyək də məsələmiz var. Onunla əlaqədar mən Aydın müəllimə müraciət etmək istəyirəm. Aydın müəllim Abşeron Xızır Regional Təhsil İdarəsini təmsil edir. Bütün hamısı o regionun bu formada nadir inciləri onlara məlumdur. Bizim qarşıda 2024-cü ildə duran məsələlərdən biri də bu formada nadir inciləri bizə çıxartmaqdır. Bu işdə xahiş edirəm ki, öz köməyinizi əsirgəməyəsiniz, belə kadrların əməyini biz də yüksək qiymətləndirək. İndi isə İcazə verin, məclisimizi, tədbirimizi yekunlaşdırmaq üçün bu məktəbin bir yetirməsi var. Gəbra gəl, qızım. Gəbra gəl, la tribunya gör, boyun verirsə, çıx oraya, çıx mısa da. Buyur indi, ürək sözlərini deyə bilərsin. Siz həqiqətən bu adda layiqsiz, çünki mən 7 ildir bu məktəbdə təhsil alıram və 7 il ərzində sizə çox şey öyrəndim. Bizə göstərdiyiniz sonsuz sevgi, dəyər, hörmət üçün sizə xüsusən təşəkkür edirəm və uğurlarınızın davamlı olmasını diləyirəm. Hər zaman şagirdlərinizin təhlükəsizliyini təmin etdiniz, onların yaxşı bir gələcək qurmaları üçün əlinizdən gələnin ən yaxşısını etdiniz. Və gələcək həyatınızda sizə bol şans arzulayıram. Ümid edirəm ki, uğurlarınız davamlı olsun. Və öz təbrikimi sizə kiçik bir şey parçası ilə demək istəyirəm. Tək mənə yox, nəyə mənim. Bəli. Bu şeiri sizlərə həsr edirəm. Əvvəla, lider Heydər Əliyev onu demişdi ki, mən müəllimdən uca bir at tanımıram. Müəllim ömrü hər ömürdən uludur. Qara nədir, ləkə nədir bilməz o. Müəllim ömrü sabahların yoludur. Nə çəkiyə, nə ölçüyə gəlməz o. Fələk yanar naləsində, ahında, geş-geşanda ulduzu var, bürgü var. Alimin də, hakimin də, şahın da müəllimlərə əbədilik borcu var. Dağ ömrünü gilə-gilə əridər, ömür keçər, təmtəraqsız, bilinməz. Talih ona ürəklərdə yer edər, xatirəsi yaddaşlardan silinməz. Günəş kimi dam yeri ilə oyanar, çox ürəyə bəxş eləyər borcunu. Vaxtından tez qara saçı ağ olar, əl təmiz, alın açıq, üzü ağdır. Müəllim ömrü hər ömürdən uludur. Qara nədir, ləkə nədir bilməz o. Müəllim ömrü sabahların yoludur. Nə çəkiyə, nə ölçüyə gəlməz o. Bir daha sizi təbrik edirəm, dəyərli elmələrə.
Təşəkkürümü bildirirəm ki, doğrudan da vaxt ayırdınız, gəldiniz, belə bir yaradıcı işlə məşğul ola bilməyiniz. Sağ olun, qarşıdan gələn bayramlarınızdır.